Azərbaycan ordusunun şəhid olan əskəri 1993-cü il təvəllüdlü Süleymanov Vüqar Natiqoğlu isə bugün doğulduğu Şəkinin Böyük Dəhnə kəndindəki məzarlığında torpağa tapşırılıb. Dəfin mərasimində Müdafiə Nazirliyi, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin nümayəndələri, Şəki Şəhər İcra Hakimiyyəti, rayon hüquq mühafizə orqanlarının rəhbərliyi, şəhidin qulluq etdiyi hərbi hissənin əskər və zabitləri iştirak edib. Şəhidin nəşi torpağa tapşırıldıqdan sonra yayılma ateşi açılıb. Azərbaycan Respublikasının bayrağı şəhidin ailəsinə əmanət verilib. Vüqar Süleymanov Bakı Slavyan Universitetinin məzunu idi. Mənfur düşmənin əlində olan 25 ilə yaxın mənfur düşmənin əlində olan torpaqlarımız bir hissəsi artıq geri qayıdıb. Bu bizi həm sevindirir, həm də kədərləndirir ki, belə gənclərimizi şəhid veririk. Torpaqlarımızın azadlığı uğrunda gedən döyüşdə həlak olduğu üçün və milli ordumuzun qələbəsi üçün fərəhlənməyə dəyər. Bugün gənclərimizin hamısı yüksək səviyyədə Qarabağ torpaqlarının azad olmasına hazırdır və onsuz da kimsə dünyaya gələn hər bir kəs ölümə məhkumdur, ölməlidir. Amma çox şərəflə ölmək dən artıq bir şey ola bilməz. Bu şərəfli ölümdür.